Hardadır o Alona Əliyevanın dalına girmək üçün növbəyə duran blogerciklər, ha? Hardadır o 50 manat otel fahişələri, influencerləri, ha? Niyə Meydan TV'nin bu qadın jurnalistlərini müdafiə etmirlər? Niyə bu qadınlardan danışmırlar, ha? Ay peysərlər, qorxursunuz? Yoxsa prezident aparatından sifariş gəlməyib, ha? Fevralın 18-də Bakı İstintaq Təcridxanasında saxlanılan 3 qadın jurnalist Aytaç Tapdıq, Aysel Ümidova və Xəyalə Ağayeva zorakılığa məruz qalıb. Məlumata görə, günorta saatlarında rəis müavini Cavid Güləliyevin rəhbərliyi ilə 10 nəfərə yaxın təcridxana əməkdaşı onların saxlanıldığı kameraya daxil olub. Jurnalistlər buna etiraz ediblər. Qadınların saxlanıldığı kamerada axtarış-baxış zamanı kişi əməkdaşların iştirak etməməli olduğunu bildiriblər. Bundan sonra mübahisə yaranıb, vəziyyət gərginləşib. Jurnalistlərin qolları burulub, zorakılıqla kameradan çıxarılıb, təhqir və təhdidlərə məruz qalıblar. Mən demişdim də, bu blogerciklər kim ki Alonanın dalını öpürdü. Onlar şərəfsizdir, əxlaqsızdır, namussuzdur, qeyrətsizdir. Bax bu qadınları müdafiə etməyə götünüz çatarmı?